Şirvan və Sabirabad rayonunun Kürqurağı adlanan şosse yolu Kürçay sahil boyu yaşayan insanların əsas istifadə etdikləri magistral yoldur. Yolun axırıncı dəfə nə vaxt təmir olunduğu heç kimin yadına gəlmir. Hacqabul Bəhrəmtəpə Horadiz magistral avtomobil yolunun Sabirabad rayonunun ərazisindən keçən hissəsi əsaslı təmir olunan zaman bu yoldan istifadə edən ağır tonlajlı maşınlar onsuz da çala-çuxur vəziyyətdə olan Sabirabad Həşimxanlı Şirvan yolunu tamam yararsız hala salıb. Bu da sürücülərin haqlı narazılığına səbəb olub. Yollar uzun müddətdir beləsinədir, gediş-gəliş yoxdur. Deyirlər bu yolda 2 ildir paşlı başlayıblar, deyirlər yarıyacan çəkiləcək. Sabirabad Azərbaycanda yaddan çıxmış bir rayon. Maşınlara hərəkətdə çıxır yola 1-2 dənə krenta varlar, nərə var 25-30 manat, 40 manat yol maşını sürür. Bütün maşınların ağzı değişir. Yollar pis vəziyyətdədir. Yollar gedib gəlmək olur, maşın dağılır, geri döküz, amma pis vəziyyətdədir. Dəqiqə-bədəqiq təhlükə şərəfdir. Yəni, çətinləşiblər vəziyyətə gedəmirsən, gələmirsən, maşın dağılır. Yol təmiz, bərbat vəziyyətdədir, qardaş. Baxmırlar yola. Sabirabad rayonu icra hakimiyyətinin rəsmi saytında gələcəkdə görüləcək infrastruktur layihələr siyasında Sabirabad Həşimxanlı Şirvan avtomobil yolunda əsaslı təmir işlərinin aparılması da nəzərdə tutulub. Yol təmiri ilə məşğul olan Kollin şirkəti bir ilə yaxındır ki, bir neçə texnika gətirərək Sabirabad rayonu Şıxsalaqlı kəndində saxlayıb, amma hələ ki işə başlayan yoxdur. Kollin şirkətinin əməkdaşı Güvən adlı şəxslə telefon əlaqəsi saxladıq. Bizim burada 4 tane layihə var. İşte Qalbadar girəcək, avqusta qədər qurtaracaq. Qurumun dediyinə inansaq, avqust ayında bu yolun problemləri öz həllini tapmalıdır. Hər halda ümid edək ki, deyilənlər həqiqət olacaq.